Kütləvi repressiyalar, kütləvi nəzarət, kütləvi qorxu Sovet vətəndaşlarını o qədər yormuş, o qədər əldən salmışdı ki, xeyli adam almanların hücumuna, müharibənin başlamağına sevinmişdi. Repressiyalardan, kütləvi nəzarətdən bezmiş, yorulmuş adamlar almanların hücumunu, müharibənin başlanmasını biraz dincəlmək, biraz rahat nəfəs almaq fürsəti kimi qiymətləndirirdi. Təsəvvür edin, repressiyalar, kütləvi nəzarət, qorxu mühiti adamları o qədər yorub və bezdirib ki, onlar müharibənin başlamağına seviniblər. Həddindən artıq absurd, qəribə görünsə də, həqiqətən belə bir hal olub. Bu barədə hətta Konstantin Simonov Dirilər və Ölülər əsərində yazıb. Əlbəttə, xeyli üstörtülü şəkildə. İndi Azərbaycanda da təxminən buna bənzər bir vəziyyət yaranıb. O məşhur sözü biraz vəziyyətə uyğunlaşdırsaq, belə bir resept alınar. Əgər səni təhqir edirlərsə, əgər səni alçaldırlarsa, əgər sənin bir insan, bir vətəndaş kimi bütün hüquqların əlindən alınıbsa, sərhədlərini bağlayıb səni qoyun sürüsü kimi tövləyə doldurublarsa və sən səsini çıxarırmıq deyə bilmirsənsə, qorxursansa, acizsənsə, nəyəsə görə susursansa, çalış, alovlu vətənpərvər ol. Acizlik, qorxu və laqeydlik nəticəsində son vaxtlar ölkədə dırnaqarası vətənpərvərlərin sayı yaman artıb. Bu dırnaqarası vətənpərvərlər vaxtaşırı bir günah keçisi, qurban, vətən xaini, düşmən dəyirmanına su tökən tapıb, onun üstünə nifrət, qəzəb püskürürlər. Özlərinə insan, vətəndaş olduqlarını sübut etmək istəyirlər. Güya bunların da bir insan, bir vətəndaş kimi hissləri, qırmızı xətləri var. Güya vətən dardadır. Bütün umuç hissləri kənara qoyub bir yumruq kimi birləşmək lazımdır. Amma müharibə veteranı intihar edəndə bu adamlardan səs çıxmır. Çünki günah keçisinin, vətən xaininin üstünə nifrət, qəzəb püskürmək onlara sərf edir, onlara xal gətirir. Dırnaqarası vətən xaininin, günah keçisinin üstünə xoruzlanmaq təhlükəsizdir. Bununla onlar həm də bir insan, bir vətəndaş kimi öz acizliklərinə, qorxaqlıqlarına legitimlik kazandırırlar. Müharibə veteranının intiharına reaksiya vermək isə onlara sərf etmir. Beləliklə, onların vətənpərvərliyinin nə qədər saxta olduğu asanlıqla üzə çıxır. Belə saxta vətənpərvərlərin bu qədər çoxalması yaxşı heç nə vəd etmir. Təhqir olunmuş cəmiyyətlər çox qorxuludur. Hər dəqiqə bir xəstə təxəyyüllü adam ortaya çıxıb, təhqir olunmuş cəmiyyətin boğazına xalta bağlayıb, istədiyi istiqamətdə apara bilər. Ötən əsrin 30-40-cı illərində Almaniyada baş verənlər buna sübutdur. Orduda olanlar yəqin ki, belə halları çox müşahidə ediblər. Ən çox döyülən və təhqir olunan əsgərlər fürsət yarananda ən qəddar, ən amansız adama çevrilirlər. Fağırın qeyrətə gəlməyi çox pis olur. Xülasə, təhqir olunmuş və aciz görünən cəmiyyətlər hazır barıt cəlləyidir. Təhqir olunmuş cəmiyyətlərdə hətta ayıq-sayıq, ağıllı adamlar belə asanlıqla kütləyə qoşulur, könüllü olaraq kütləyə əsir düşürlər. Kütlə isə hər zaman düşündüyümüzdən də səviyyəsiz, düşündüyümüzdən də qorxuludur.